Həmsə salam dostlar. Videoda biz lise olimpiada tipli suallara baxacağıq. Xatırladım ki bu kanalda ikinci videodur bu tipdə, lise olimpiada sualları tipdə. Kəsilən kanalda axtarım var belə bitib, başlığı belədir: "Siz lise olimpiada hazırlıq sualları". Keçək ilkinci suala. 1-ci sualda deyilir ki: "Doğru bərabərlik üçün x-in qiymətini tapın." Bu sadə bir riyazi sualdır. 5-ci e, sinif səviyyəsində. Bu tənliyi həll etmək üçün biz bilirik ki, x tək saxlamalıyıq x onlu ifadəni. Onda biz saxlayırıq 3x = 18-i əgər çıxmadsa, bərabərin sağ tərəfinə keçirmək üçün üstəgəl olacaq. Ona görə bərabərin sağ tərəfinə də bir hesabı var. 18-i bölmək lazımdır 0.5-ə. 18-i 0.5-ə bölməyin qaydası ə, belə deyə bilərsiniz, məsələn 18-i bölərsiz 0.5-ə 0.5 ə e, vergül siləsəz, yəni vergüldən azad eləyərəm. 0.5-i e, bölməkdənsə vergüldən azad edib bunu mən 5 kimi baxsam, onda mən buna gəlir 180 eləyib. 180-i 5-ə böləndə rahat olarardı. 180-i 5-ə böləndə alacağıq bizdə 36. Yəni 18-i 0.5-ə bölmə e, bölməsin anlansa cavab 36 imiş. Bəs biz də deyirik ki, 18 sağ tərəfə keçməlidir. Ona, ona görə 18-də bunun üstünə gəlirik. Burdan alırıq ki, 3x bərabərdir 18-in 36-ın toplandı 54 x də buradan bərabərdir. 18 cavabını almış olacaq. Yəni x-i tapın tapdıq, cavab B bəndidir. Keçəlik digər suala. Dir bərabərlikdən hansı doğrudur? Fişəvəsə diqqətlə bütün variantlara, A, B, C, D variantlarına. Burada görəcəksiniz ki, elə eyni hesabdır, prosta fərqli-fərqli cavablar alınır. Hansısı səhvdir, biri düzdür. Hazırlar. Biz də götürək 3 tam 100%-də 48 ədədinin üzərinə axı toplama da hər hansında 1 tam 1525-ə gələk. 1 tam bunun altına yazın. 500 25-i də bu formada yazın. Və bunları toplayın alt-alta. Biz bilirik ki, burada bir rəqəm çatışmayan da baxın, burada bir sıfır artıra bilərik. Artırdıq. Bunları alt-alta toplayıram. Doğru cavab nədirsə 18 seçəcəm cavablardan. Deməli 0 ilə 5-in cəmi 5. 2 ilə 0-ın cəmi 10, 1 yadda. 4 ilə 5-in cəmi 9, o da 11, yenə 1 yadda. 3 ilə 1 4, o da 1 yadda 5. Bu da nə deməkdir? 5 tam deməkdir. Uşaqlar burada əgər 3 dənə verguldan sonra 3 dənə rəqəm varsa beləlikləyi burada da 3 dənə rəqəm sayıb biz burada vergülü qoyacağıq. Mən bunu başqacür düşünürəm məntiqi olaraq. 1 tamın üzərinə 3 tamı gələndə səncə neçə tam eləyər? Yəni təqribi. Ən çoxu məsəl 6 tam, 7 tam eləyər də. Mən vergülü niyə burada qoyum ki 50 tam 100də 5 deyim ki? Yəni məntiqsiz bir şeydir. Ona görə məntiqlə də fikirləşin ki bu hər halda 5 tam olar. Və salam. Deməli bunun cavabı nə oldu? 5 tam 1000də 5. 5 tam 1000də 5 ee deməli hardadır? D variantında verilib. 5/1000də 5. İndi keçək başqa bir suala. Digər 2 suala daha doğrusu. 1-ci sualımız budur. Deyir aşağıdakılardan necəsi necəsi doğrudur? Sayacağıq. Deyir ki, tərəfi 6 olsun, kvadratın perimetri 24-dür. Biz bilirik ki, kvadratın perimetri tapmaq üçün nə eləməliyik? Tərəfini 4-ə vurmalıyıq. Çünki 4a düsturu var. 4ü 6-ya vura nəçə elyər? 24. Bu da dilici 24'dür. Deməli bizim birinci versiyamız doğrudur. Birinci götürəcək. Birinci versiya doğrudur. 3-ə bölündən bütün ədədlər 2-yə ədədlərin 2-yə bölünməsə alınan qalıq 1-ə bərabərdir. Yanlışdır. Yanlışdır. Niyə? 3-ə bölündən məsəlincə 6 var, 3-ə bölünür. 2-yə böləndə qalıq 0 eləyir. Yəni 2-yə tam bölünür. Onda belə səfir ki, 3-ə bölündən bütün ədədlərin 2-yə bölməsə alınan qalıq 1 deymi yanlışdır. Yanlışdır. 1 ton 1000 kq-dır. Bəli. 1000 1 kq baxın 1 kq axı 1000 qramdır, 1000 qramdır. Onu da 1000-ə vuranda, yəni 1000 kq-u tapmaq üçün 1000-ə vurmalıyam. 1000 yanında da 1000-ə vuranda 3 dənə sıfır əlavə eləyəcəm. Olacaq nə? 1 milyon qram. Bu da yazıb ki 1 milyon qramdır. Nədir? Sıfırların sayım. 1 milyon qramdır. Bəli. O deməli, 3-üncüsü bizə belə çıxdı ki, düzgün məlumatdır, 3-üncüsü də düzgündür. 3-üncüsü düzgündür. Digər tərəfi 4 olan kvadratın sahəsi 64-dür. Uşaqlar, kvadratın sahəsini tapmaq üçün kvadratın tərəfini özünə vurmaq lazımdır. Yəni a kvadratı 8 x 8-ə vuranda 64-dür, həqiqətən də 64-dür idi. Deməli, burada 4-üncüsü də düzdür. 5-inci istəndən cüt ədəd 4-ə tam bölünür? Xeyr, çünki 2 cüt ədəddir, 2 4-ə bölünmür. İki cüt ədəddir, məsəl 2 4-ə bölünmür. Məsəl 6 cüt ədəddir, 4-ə bölünmür. Deməli, e, burada oldu 5-ci də yanlışdır. Nəcə düz oldu? 1 3-cü və 4-cü, 3 dənə. Cavab olacaq C variantı üçü doğrudur. Digər sual belə bir sualdır. D rəngli hissəyə uyğun kəsr ilə ifadə elə. Biz də burada qırmızı qələmlə baxın, bütün kvadratları saysaq, baxın bir dənə kvadratın içində neçə üçbucaqlar saysaq? 1 2 3 4. Bir dənə bu kvadratın içində 4 dənə üçbucaq var, həmin o hissədən, kiçik hissələrdən. Ondan 1 2 3 4 dənə kvadrat olduğu üçün 4u 4ə vuranda 4u 4ə vuranda 16 dənə, baxın, məsələn belə bir fiqur alacaq bu üçbucaqlar. 16 dənə ümumi. Yəni fiqurun təşkilində. Deməli 16 da ümumi də məxrəcə yazırıq. Necəsi rənglidir uşaqlar? Necəsi rənglidir? Baxın, burada 1-i, 2-si, 3-ü, 4-ü həmin hissədən. Deməli 16 da 4 Bizə görə bir variantda yoxdur. Biz ixtisar keçmişik. 4-ə ixtisar aparırıq ikisində. Burada 1 qalır. Burada 4 qalır. Yəni cavab olur 4/1 kəsri. 4/1. Cavab olur D variantı. Digər sual. Digər növbəti 2 sual. Deməli, otağın belə bir sualdır. Deyil, otağın uzunluğu 4dür, eni daha uzunluğu 8dir, eni 4dür. Bu otağa uzunluğu bu olan xalça salınmışdır. Otağın döşəməsində neçə kvadrat metr yer xalça örtülməmişdir? Fikir verin. Örtülməmişdir. Baxın belə bir şeydir. Belə bir şeydir. Və burada da xalça qoyublar. Burada da müəyyən bir xalça qoyublar. Baxın müəyyən bir şərt olaraq da. Bu. Deməli otağın uzunluğu 8dir, yəni burası 8dir. Eni də 4'dür. Eni də burası məsələn 4'dür. Və Eh, xalçanın uzunluğu da 6-dır, eni də 3-dür. Deməli, biri çıxır ki, bura 3-dür, uzunluğu da bura 6-dır. Düzdürmü? İndi otağın döşəməsində neçə kvadrat metr yer xalça örtülməmişdir? Yəni bizdən buranı soruşur. Baxın, bu ərazini soruşur. Yerdə qalan hissənin sahəsini də, yəni buranı soruşur. Onu da tapmaq üçün biz düzbucaqlı düzbucaqlının düzbucaqlı formasında olan otağın sahəsindən düzbucaqlı formasında olan xalçanın sahəsini çıxsaq tapılar. Bu sahənin sahəni, də taparam ümumi sahəni, otağın sahəsi. 8-i vururam 4-ə, çıxaram, 6-nı vururam 3-ə. Bu düzbucağın sahəsidir. 6-nı vururam 3-ə. Burada nəçi eləyə bilərik bizdə? 8-i 4-ə 32 çıxılsın 6-nı 3-ə 18. Bu da eləyər 14. Yəni 14 bu yaşıl olan ərazidir. Cavab olacaq A variantı. Digər sual. Bir kvadratın tərəfinin uzunluğu 901 artırdıqdan sonra perimetri 84 oldu. Ümumiyyətlə İbu e, tisinin artırdı, azaltdı fərqi yoxdur. Kvadratın perimetri necə tapılır? E, 4a düsturu ilə. Ona görə 4a = 84-ə, a-nı burdan tapıram ki, 21 eləyir. Yəni 84-ü götürüb 4-ə bölürəm, eləyir 21. Yəni a məndə artıq yeni kvadratdır. Yəni 9 metr artırdıqdan sonra olub 21. O birisi e, tərəfinə mən bir b deseydim, növbəti əvvəlki kvadratın tərəfinə b deseydim, yəni b-ni 9 metr artırıb olub 21. Yəni B tərəfi nə ola kvadrat? Əvvəlki kvadrat. Onda B buradan nədir? Görürük ki 21-dən 9 çıxanda elə 12. Yəni əvvəlki kvadratın tərəfi B ilə işarələdim 12 imiş. Əvvəl verilən kvadratın tərəfi neçə santimetrdir? Dedilər 12 tapdıq, biz də onu düz tapdıq. E, C variantı oldu. Məsələn. Yəni tərəfini istəyirdi. Növbəti sual növbəti 2 sual gəlir. Aha, rom rəqəmlərinə bağlı sual. Red e, bəzi nadir hallarda düşən bir sual tipləri də amma düşə də bilər. Röm rəqəmi ilə bağlıdir. Hansı yazılış səhvdir? Səhv verilmişdir. Səhv axtarır. Səhv axtarırsa, məsələn, birinciyə baxsam, C nəyi bildirir? Uşaqlara bir daha xatırlatmaq eləyim sizə. Məsələn, 1 bu bu rəqəm nəyi bildirir? 1 bir yazanda 1-i, 2 dənə yazanda 2-ni bildirir, 3 dənə yazanda 3-ü bildirir. 1 belə xətt qoyanda 4-ü bildirir. Boş xətt olanda 5-i bildirir. Xətt V sonra bir dənə xətt olanda 6-nı bildirir və belə-belə gedir. Məsələn, burada bir X rəqəmi görsəniz, onu bildirir. 1x görsəs bu 9-u bildirir. E, Vəsaitən məsəl üçün e, nələr ola bilər? Məsələn L hərfi ola bilər, bu 50-ni bildirir. Sonra D hərfi ola bilər, bu 500-ü bildirir. E, Məsələn C olar, bu 100-ü bildirir. E, başqa e, hansı hərfi yaddan çıxartdım mən? E, bax bu bu testdə bizə lazım olanlar bunlardır. M də var, mini bildirir. E, bax bu qədər kifayətdir. Bu məlumatlardan istifadə edib məlumata görə siz də va dilib səhvi tapmalıyıq. Deməli məndə A variantında deyir ki, c c c. Yəni 3 dənə 100, c axı 100-dür. 3 dənə 100 neçə edir? 300. Deməli A variantı düzgündür. B variantı deyir ki, d nədir? 500, 500. c 3 dənə c nədir? 300. 500-ün üstünə 300 gəlir və l nədir? 50-dir. Yəni bunları toplayanda 500 300 800 + 50 850. Deməli B variantı düzdür. D variantını yoxlasam bu 100-dür. Amma bu 500-dür. 1-ci əgər 100. Sonra 500 gəlibsə, deməli bu 500-dən bunu çıxırıq. Belə bir qayda var rom rəqəmlərində. Birinci C-də gəlib, bax C-də hesablayana birinci 100 gəlir. Kiçik gəlibsə, böyükdən 500-dən 100-ü çıxmaq lazımdır. Onda belə çıxır ki, əvvəldə bu 400-dür. Yəni baxın, bunun C-də hissəsi, bunun C-də hissəsi 4 olacaq artıq. 400-dür. Və buradan biz görək ki, L var, bu da 50-dir. Və burada görürük ki, 4 rəqəmi var, 4-dür. Yəni 454. Bu da 454 yazılıb, deməli düzdür. Qaldı bizim cavabımız C variantı yanlışdır. Niyə yanlışdır? Birinci də gəlibisə bu 500dür. Baxın burada birinci x gəlib. X nədir? 10dur. Amma c nədir? 100dür. 10 100-dən qabaq gəlib. Bax birinci 10 gəlib, sonra 100 gəlib. Nəyin əməli çıxmalıyıq? 100-dən də 10 çıxanda 100-dən də 10 çıxdır edəcək 90. Bax 90-la 500-ü toplayanda deməli 590 bu amma yazıb 540. Deməli yanlışdır. Digər sual: Malikdir yeşikdəki Malik ə yeşildəki şirə qutularını sayır. Yeşildə 6 cərgə qutu var. Hər cərgələrin hər birinə 3 qutu əlavə edilərsə cərgələrin hər birinə. Axı bilmirik hər birində nə qədər var? x tutdaq ki. Hər birinə 3 qutu da əlavə edir. X-in üzərinə 3 gəlir, qutu əlavə edir və yeşildə 6 48 qutu olur. Bax bu 48-ə bərabər olur. Amma necə? 6 cərgəni unutmuğa. Hər cərgədə x+3-dür. Onda x+3-ü vurmaq lazımdır 6-ya. Yəni hər cərgədə cərgələrin hər birinə 3 qut ala bilirəm. Ona görə. Bax belə bir tənlik aldıq. Bu tənliyi həll etmək üçün biz x + 3 = 48 nə olacaq? Əgər bu da vurma varsa, bölünəcək 6-ya, bölünəcək 6-ya. Buradan alıram ki, x + 3 = 8-ə. Buradan da həll edəcəm x = 5. -ə. Yəni mən nə idi demişdim? Cərgələn hər birində. Burada deyir ki, həmin anda maçıstan cərgələrdə bir cərgədə neçə qutu var idi? 5. Tapdığım həmin cavab elə mənim cavabım da olur B variantı. Növbəti sual bizdə suallar bu formadadır. Deməli, 6 nəfərlik dairəvi, 4 nəfərlik kvadrat formada masalar var. Boş yer qalmamaq şərti ilə dairəvi masada 96 nəfər. 96 və dairəvi masada oturursa, masaların sayını tapmaq üçün həmin dairəvi 96-nı bölərəm həmin 6 nəfərlik dairələrin sayına. Eləyərəm məndə 16. Və digər tərəfdən də 84 də ki kvadrat formalıdsa 4-ə bölərəm 84-ü, çünki kvadrat formalı 4 nəfərlikdir. 84-ü bölərəm 4-ə, bu da mənə verir 21. Düzdürmü? 21. Sonda cəmi neçə masa var? Cəmi də bunların cəmidir. Bax 16 ilə 21-in cəmi. 16 + 21 verir mənə 37. Cavab olar D variantı 37. Növbəti sual tikiş var bir gündə eni 75 Deməli eni 75 uzunluğu 1 metr 25 santimetrdir. 1 metr 25 santimetr nədir? 125 santimetr. Deməli bura yazıram 225 santimetr. Santimetr ola düzbucaqlı formada süfrələr istəsə olunur. Süfrələrin kənarlarına lentdən hasil edilir. Baxın süfrənin bu kənarlarına baxın bu yaşıl qələmlə göstərimisiz. Lentdən müəyyən bir E, həşiyələr qoyurlar. Baxın, müəyyən bir bələdiyyədə naqışlar falan qoyurlar, belə bir qoyurlar. Deməli, 420, baxın, 420 metr lent neçə süfrənin haşiyəsinə satar? Bunu bilmək üçün biz bunun kənarlarını tapmalıyıq. Kənarlarını tapmaq üçün nə etməliyəm? Bunun perimetrinə tapmalıyəm. Deməli, 75 üzərinə gəlsin 125, toplayıb nəyə vurmaq lazımdır? 2-yə. Düzbucağın perimetrinə tapırsan, enin uzunluğunu topla vur 2. Bərabərdir hmm, neçə almış olaram? Deməli 204 yazmış olaram. Nə? Mən burada santimetrlə işləyirdim, işte, maşallah, santimetrlə. 400 santimetr. 400 santimetr neçə metrdir? İndi təzə metrə çevirəndə 4 metrdir. Çünki 1 metr 100 santimetr. 100-ə böldüm. 4 metr. Mənə demişdi ki 420 metr. Lent neçə süfrənin hasilisindən satar? Onda mən burada e, 420-ni nə edirəm? 420-ni bölərəm həmin 4 metrlik hissələrə. Bunu edirəm neçə? 105. Bunu edirəm 105. Vəssalam. 420 metri lentin ümumi. Bölüdüm 4 metrlik hissələrə, bu da oldu 105. Cavab oldu bizdə deməli nə? B variantı 105. Növbəti suallar. Növbəti suallar deməli deyir kanalların ümumi sayını göstərən ifadə hansıdır? Sadəcə ümumi fərq. Biz bilməliyik ki, burdan buracə n7-dirsə, belə burdan buracə məsafə nədir? 7-dir. Bura da 7-dir. Və salam. Bu ümumi sahəni tapmaq üçün buranı və buranı tapıb toplamalıyam. 7-ni vurmalıyam 10-a, üzərinə gəlməliyəm 7-ni təzədən yenə vurmalıyam 4-ə. E, Bizə görək cavabda bu yoxdur cavablarda. Burdan ortaq ikisində də 7 olduğu üçün 7-ni mötərizə xaricən çıxarsaq, 10 üzərinə gəlsin 4 qalacaq içəri. Yəni bax bu ifadə olacaq. Ən axırda aldığımız 7 vursun 10 e, üstə 4. Bu da arada da B variantında fikir verim var. Növbəti sual bizdə ə e, nəyi bildiri? Fiquranın leçəsinin kör bucağı var. Biz bilirük düzbucaqlı da kör bucaq yoxdur, hamısı düzbucaqdır. Fikir verin birinci fiqurda. Baxın, burada düzbucaq, burada, burada düzbucaqdır. Bu deyil. Üçbucağın e, biz görürük ki, burası iti bucaqdır. Bütün bucaqları iti bucaqdır bu üçbucaqda. Və e, burada axır kör bucaq var artıq. Baxın, bura 90 dərəcədir. Baxın, bu 90 dərəcədir, bu 90 dərəcədir. Yəni 90 dərəcə olan bir trapeziyadır bu. Burası isə 90 dərəcə olduğu üçün burası iti bucaq və burası bir kor bucaq olacaq. Biri budur. Kvadrat bizdə bilirik ki, yenə yəni düzbucaqlı kimidir. Bütün bütün dörd tərəfin bucaqları 90 dərəcə. Bu sayılmır. Yenə baxın, bu, bu burada trapesiyadır. Burada kor bucaq var. 5-ci nömrəli fiqurda. 6 nömrəli fiqurda da bəli kor bucaq var. Çünki biz bilirik bu romb buralar iti bucaqdırsa, burada məcbur kor bucaq təbəqən. Bu da ev. Kor bucaqdır. Bu da götürülür. Necəsisi götürüldü? Deməli 1-i, 2-si, 3-ü. Yəni 3 fiqurun neçəsinin korbu cavabdır? 3 fiqurun, yəni olacaq cavab B variantı 3-ü. Növbəti suallar. Deməli, belə bir sualdır. A fiqurunun A fiqurunu təşkil edən kvadratların kvadratların hər birinin perimeteri 24-dür. Baxın, bir dənə bir dənə belə bir kvadratın perimeteri 24-sə tərəfi nədir? Təbii ki, 6-dır, çünki 24-ü böldüm 4 yerə, 4 bərabər yerə, buda edə 6. Yəni burada bu kiçik kvadratın birinin tərəfi 6-dır. Bura 6-dır. Bura 6-dır. Bura 6-dır. Bura bura hər bir tərəfi 6-dır. E, bizdən perimetri soruşduğu üçün də içəri 6 yazmıram. Yəni bu içəridə bu xəttə 6 yazmıram, çünki perimetri soruşdur axı bizdən. A fiqurunun perimetri neçə santimetrdir? A fiquru burada budur. Baxın, müəyyən bir nöqtədən başlasam, baxın bu fiqurun ətrafını hesablamaqdır. Ətrafında neçənin 6 var, onu hesablamaqdır. Biz də görürük ki, burada 1 2 3 4 5 6 7 8dan 6 var. 8 vurulur 6-ya, bu da bizə verir 48 cavabını D variantı. 48. Digər sual bizdə belə bir bərabərsizlikdir. Belə bir bərabərsizlikdir. Bunu hesablamaq üçün şuralı. 1-ci bu mötəzənin içini falan hesablamaq lazımdır. Baxın yazırıq 70 növbə ilə çıxılsın 30 vurulsun ee və bu bərabərsizliyə görəyən a-nın ala biləcəyi ən böyük natural qiyməti soruşur ağırdan. 30 vurulsun deməli nəyə? 15-dən 13 çıxanda 2-yə və çıxılsın 8 də var orada, çıxılsın 8 > a-dan. > a-dan. Burada alırıq ki 70, 32 70 - 32-yə vuranda 60 - 8 > a-dan. Burdan 70-dan 6 70-dan 60 çıxanda 10, 10-dan da bu 8-i çıxanda 2, 2 > a-dan. İndi 2 > a-dan almışıqsa 2 Nədən böyükdür amma ən böyük ədəd olsun a-nın yerinə natural ədəd olsun. Təbii ki, a-nın yerinə 1 olmalıdır. 2 1-dən böyükdür və başqa da natural ədəd yoxdur. Deməli, cavab nə olur? A variantı 1. Nöbətü sual 5-də 1 hissəsi ilə 5-dəki hissəsinin cəmi 24 olan. Uşaqlar bunu tənliklə necə edə bilərsiniz? Məsələn, 1/5x üzərinə gəlsin 2/5x-la da. Mən x-siz eləməyə çalışıram. Tutaq ki, ədədin 1/5-i ilə, 1/5-i ilə 5-də ikisini topluyur. Ədədin 5-də 1-inə 5-də 2-sini toplamaq 5-də 3-ü deməkdir. İndi ədədin 5-də 3 hissəsi 24-dürsə, ədədin özünü necə taparsan? Yəni hissəsinə görə ədədin tapılması gəlir. Bunu da ibtidai dən biz bilirik. Deməli, hissəsindən ədədi tapmaq üçün biz nə edirik? 24-ü 24-ü bölürük 3-ə, vururuq 5-ə. Bu da elə indi nəticə 40. Yəni ədədimiz əslində 40 imiş. Deyək ki, həmin ədədin də 1/3 hissəsindən 0.4 hissəsinin ə e, cəmini tap. Mən elə burdakı hissələri taparam, sonra 10.3 e, həmin o hissənin taparam ümumi ədədinin. Bilirsiniz necə? Yəni 10.3-ün tapıb, sonra 10.4-ün tapıb, onları toplamaqdanza elə ayrı-ayrı bunların e, daha ümumi bölün hissəsini taparam bu hissələrin cəmini. Birbaşa ədədin e, həmin o hissəsini taparam. Yəni 10.3 10.3 üzərinə gəlinsə 10.4 mənə nəçə verər? 10.7. 10.7. İndi mən 10.7. İndi isə ədədə görə hissəni tapmalısan. Yəni 40-ın 0.7-sini tapacam, 40-ın 0.7-sini tapacam. Ona görə 40-ı nə eləməliyəm? Bölməliyəm 10-a, vurmalıyam 7-yə. 40-ı 10-a böləndə nə çıxır? 4. 4-ü 7-yə vura biləndə 28. Cavab olur A variantı 28. Ha belə. Növbəti sual. Növbəti 2 sual. Deməli baxaq. Deyir, e, Nərgizin 93 e, manat pulu var, var idi, daha doğrusu. Eyni qiymətə 3 kitab aldıqdan sonra Kulut 39 manata düşdü, qaldı. Deməli 93 manat idi bunun pulu. Nə qədər xərclədi? 3 kitab aldı eyni qiymətdən, yəni x qiymətdən 3 kitab, yəni 3 vurma lazımdır x-a. Bu qədər xərclədi və bunun pulu oldu 39. Və bu da azalan sıxılan fərq düsturuna görə sıxlananı tapmaq üçün 3x-i. Üç Nə deməliyəm? Yəni, Azalandan fərqi çıxmalıyam. 39-dan 93-dən 39 çıxanda bizə nəçə verir? 54 verir. Buradan da x taparam, x bərabərdir 18-ə. Necə? 54-ü 3-ə bölərəm. Və salam, kitabın qiymətində mən x demişdim və cavabımız da 18 olmuş olacaq. Digər sual. Deyir ki 50 nəfər şagirdin 18 nəfəri tədbirə valideynlərlə birlikdə gəlib. Tədbirə gələn deməli tədbirə valideynlərlə birlikdə gələn şagirdlərin sayı faizlə ifadə eləyəsini. 50 ümumi şagirdlərə aiddir. Tədbirə valideynlə gələn şagirdlərin sayı 18-dir. Bunu faizlə ifadə etmək üçün uşağılar. Ya 100-ə vurarsınız, ya da ki mən nə edirəm? Məxrəci 100-ə gətirirəm. Məxrəci 100-ə gətirmək üçün bunu 2-yə vururam. Bax, 50-ni 2-yə vururam, onda belə sıxı yuxarı 2-yə vurmalıyam. Bax, özümən vurmuşam. Məxrəc eləyir 100, yuxarı 2-yə vuranda eləyir 36. Əgər 100%-də 1 şey almışamsa, 100%-də məxrəci 100 olan bir şey almışamsa, mənim faizim olur və elə məhz sürətləcə 36%. Deməli mənim cavabım nə olur? D variantı 36%. Faiz. Yəni məxrəc dedin 100%-i yüzdə biri... 100-lə göstəricisi də axı faiz. Ona görə məxrəci 100-ə gətirirəm. Elə sürət mənim %36 və yaxud da %75. Burda artıq sürətdəki bizim faizimiz olacaq. Yəni cavab olacaq 36. Növbəti sual varmı? Aha, sonuncu sualdır. Deməli verilən şəkillərdə hər nöqtə 1-ə, baxın, baxın bu nöqtə 1-ə bərabərdir, hər nöqtə. Hər xətt isə 5-ə bərabərdir. Hər bir xətt 5-ə bərabərdir. Məsələn, məsələn Bu 5-ə bərabərdir, nümunə ver. Bax bu xətt 5-dir. Bunlar da 1, 1, 1-dir. 5 ilə 1, 3 dənə 1-i toplayanda burada 8-ə bərabərdir. Bəli. Buna görə 12-yə bərabər olan fiquru tapaq. Mən birini -bir tapmalıyam. Bu 5-ə bərabərdir, bu 1-ə bərabərdir. Yəni birinciyin cavabı A variantı 6 eləyir. Sonra bu 5-ə bərabərdir, bu 5-ə bərabərdir düz xətt, bu 1-ə, bu 1-ə. C variantı bizdə 12 eləyir. Deməli bizim cavabımız C variantıdır. Bu digərlərini də yoxlayaq. Xəttin biri 5-ə bərabərdir, biri 5-ə bərabərdir, bu 1-ə, bu 1-ə, bu bu 5-ə, bu 5-ə, bu düz xəttdə 5-ə bərabərdir. E, bura ilir, deməli, Buraya eləyir, deməli 15, düzdür? Buraya edir 15. İndi bilmədim, bu 11 idi yoxsa D idi? Fərqi yoxdur, üstü səhv idi bu variantlar. Yəni bizim cavabımız oldu nə? C variantı. 12-ni axtarırdı, deyir 12-yə bərabər C variantı. Hələlik bu qədər dostlar, digər videolarda inşallah görüşərik.